Aziz məclis iştirakçıları, tədbir iştirakçıları, hər birinizi salamlayırıq. Çox təşəkkür edirik ki, şəhidlərimizin xatirəsinin əbədiləşdirilməsi üçün təşkil olan bu mərasimdə iştirak edirsiniz. Artıq ənənəvi hal alıb ki, biz 1992-ci ilin şəhidlərinə ay ba ay, hər ayda ki, ilmi geçirilir, gəlib dəfn olunub və yaxud dəfn olunmasa belə itkin olub o şəhidlərin xatirəsi üçün çəkilişlər edirik, ailələrindən ünsiyyətdə oluruq və həmin şəhidlərimizin də unutulmaması üçün əlimizdən gələn az bir layihədə olsa bunu icra eləməyə çalışırıq. Əvvəlcə mən torpaqlarımızın azadlığı uğrunda canından keçən şəhidlərimizin ruhunun şad olması üçün sizdən xahiş edib bir dəqiqə qalxasınız və şəhidlərimizi şükürləyirik. Azərbaycan Respublikasının dövlət himni. Bugünkü tədbirimiz 1992-ci ildə Mingəçevirdə oktyabr ayında şəhid olan Rəfiq Zeynalov, Vidadoğlu, Tahir Şamxalov, Abdulloğlu, Səfdər Hacıyev, İbadoğlu, Sənan Şirinov, Şirinoğlu, Ərzuman Şahbazov, Nüsrətoğlu, Müzakir Aliyev, Arifoğlu və Seymur Həsənov, Mürəddinoğlunun xatirələrinin yad edilməsi üçün təşkil olunub. Əvvəlcə mən bu layihənin təşkilatçılığı üçün əvvəlcə Turan müəllimə çox təşəkkür edirik, Gənclər Evinin sədri və Umay müəllimə, Ruziyə müəllimə bizə çox köməkdən edirik bu layihədə. Qonaqlarımızı qarşılamaq üçün, yəni onları ev sahibi kimi Umay müəlliməyə söz vermək istəyirəm. Hər birinizi burada görməkdən çox şadlıq, hər biriniz xoş gəlmişsiniz. Artıq bilirsiniz ki, şəhid ailələrindən görüşmək mümkün gəlməkdən ənənəvi bir xalqdır. Biz hər zaman çalışırıq ki, sizə mənəvi dəstək olaq və
en büyük iş burada cavidlendirmiştir. Çünkü biz burada ev sahipliyiz ama her birinizi tapmakta ve sizinle aile kurmakta Cavid müəllimin əməyi damılmazdır. Biraz pis olan, çünkü ben istedim ki bu auditoriya her zaman dolu olsun. Yani bakmayalım ki biz 90-92 yıllarda olan şəhidlerimiz hakkında veriliş hazırlıyoruz ya da sujet hazırlıyoruz. İstəyərdik ki gənclərimiz daha fəal olsun. Çünkü qeyd etdiyim kimi önceki çıxışlarında da 90 ve 92 fərq etmir. Şəhidlərimiz bir ana uğrunda şəhid olublar. Azərbaycan güzel olsun, Azərbaycan güzel olsun. Ona göre de birinci her bir gəncin borcudur ki, gəlib tədbirlərdə iştirak eləsin. Çünkü biz əgər şəhidlərimizi unudarıqsa Azərbaycan gələcəyindən söhbət gedə bilməz. Ona göre de biraz təəssüf hissi ilə burada oluram ki, çünki insanlar, mən istəyərdim ki, bu auditoriyada olsun. Çünki hər birinizin danışacağınız şeylər Azərbaycan tarixidir. İnşallah ki, onların ruhları şaddır. Şəhidlər həqiqətən də o zaman ölməz olur ki, əgər biz onları unudarıqsa, onlar səmalardan bizə baxar. Çünki görərlər ki, onların haqlarını tapdalanmış olur. Çünki biz onları unutduqda, yəni biz gələcəkdən söz aça bilməliyik. Allah hər birinə rəhmət eləsin, məkanları cənnət olsun, ruhları şad olsun və inanıram ki, ruhları şaddır. Çünki bugün artıq Qarabağımız azaddır və onların dəmiyyələri danılmazdır. Allah hər birinizə səbir versin. Çox sağ olun, təşəkkür edirəm. Mən şəhidlərimiz barəsində məlumat vermək istəyirəm. Rəfi Vidadi oğlu Zeynal 1993-cü il dekabr ayının 23-də Qərbi Azərbaycanın Səməd Vurğun kəndində anadan olub. Orta təhsilini ibtidai mərhələsində doğma atı yurdundakı məktəbdə oxuyub. 1988-ci il Ermənistanda baş verən hadisələr, erməni vandallarının etnik təmizləmə siyasəti, Azərbaycanlara qarşı törətdikləri vəhşiliklər, qətliyyatlar, onun da ailəsi ilə birlikdə didərgin olaraq İngiltərə şəhərinə pənah gətirməyə məcbur edib. Buradakı bir növbəli orta məktəbdə təhsilinə davam elətdirib, təhsil illərində nizam intizamı ilə seçilib, məktəb rəhbərliyinin, müəllimlərinin və sinif yoldaşlarının sevimlisinə çevrilib. Deməli, 1992-ci il aprel ayının 23-də Rəfi Vidadoğlu Zeynalov milli ordu sıralarına çağırılıb, müxtəlif döyüş bölgələrində erməni faşistlərinə sarsıdıcı zərbələr endirib, həmin il oktyabr ayının 2-sində Ağdam rayonunun Seyidlər kəndinin müdafiəsi olması uğrunda gedən döyüşlər zamanı qəhrəmanlıqla şəhid olub. Şəhidimiz Subayeli İngiltərə Şəhidlər Xiyabanında dəfn edilib. Tahir Abdulloğlu Şamxalov 1966-cı il aprel ayının 1-də Mingəçevir şəhərində anadan olub, 11 nömrəli orta məktəbdə təhsil alıb, orta təhsilini başa vurduqdan sonra 39 nömrəli texniki peşə məktəbində tornacı sənətinə yiyələnib, müddətli hərbi xidmətdə olub, hərbi xidmətini başa vurduqdan sonra Mingəçevir şəhərinə qayıdıb, burada əmək fəaliyyətinə başlayıb. Qaz istismarı idarəsində sürücü işləyib, özünü bacarıqlı, işgüzar, əməksevər bir insan kimi göstərib, dəfələrlə idarə rəhbərliyinin təşəkkürünə layiq görülüb. Digər həmyaşıqları kimi Tahir Abdulloğlu Şamxalov da azğın düşmənin torpaqlarımıza törətdiyi vəhşiliklərlə bir yanə qalmayıb və ehtiyatda olan əsgər kimi 1992-ci il avqust ayında milli ordu sıralarına çağırılıb. İlk vaxtlar Ağdam cəbhəsində döyüş maşınlarına texniki xidmət üzrə mexanik kimi fəaliyyət başlayıb, sonradan böyük tapşırıqlar icra etməyə başlayıb və bu tapşırıqları yerinə yetirməklə 1992-ci il sentyabr ayının 16-sında növbəti hərbi tapşırığı yerinə yetirərkən düşmən gülləsinə tuş gələrək yaralanıb və oktyabr ayının 3-də şəhid olur. Mingəçevir Şəhidlər Xiyabanında dəfn olunub, şəhidimiz ailəli idi, 3 oğlu var. Səfdər İvadoğlu Hacıyev 1963-cü il dekabr ayının 10-da Oğuz rayonunun Xasmaz kəndində anadan olub, orta təhsilini doğma kənd məktəbində aldıqdan sonra həyatını Mingəçevir şəhəri ilə bağlayıb.
Mingəçevir şəhərindəki 69 nömrəli texniki peşə məktəbində elektrik sənətinə yiyələnib, müddətli hərbi xidmətdə olub, hərbi xidmətini başa vurub qayıtdıqdan sonra Toxucu kombinatında əmək fəaliyyətinə başlayıb. Azərbaycanın müstəqillik qazandığı illərdə suverenliyi, azadlığı qəbul etmək istəməyən bədnam qonşularımız olan ermənilər yurdumuzun ərazi bütövlüyünü pozaraq işğalçılıq əməliyyatları aparırlar. Əsas məqsədləri torpaqlarımızı işğal etmək və burada özləri üçün saxta tarix yaratmaq idi. Bu, onların illərdən bəri qurduqları xəyallar idi. Vətən torpağına təcavüz Səfdər İbadoğlu Hacıyev də hədsiz hiddətləndirdiyi üçün 1992-ci il mart ayının 13-də Azərbaycan ordusunun ehtiyatı olan əsgər kimi könüllü olaraq milli ordu sıralarına qoşulub, cəbhənin müxtəlif istiqamətlərində döyüşüb, 1992-ci il oktyabr ayının 8-də Laçın rayonunun müdafiəsi uğrunda gedən döyüşlər zamanı şəhidlik zirvəsindən yüksəlib, bizim şəhidlər xiyabanında dəfn olunub, ailəli idi. Bir qızı və bir oğlu var. Qeyd edib ki, oğlu şəhidimizin elə adını daşıyır. Özünə sonra dünya gəlib və Səfdər Hacıyev adını daşıyır. Digər şəhidlər barəsində məlumat verəcəm. Şəhidlərimiz barəsində 1992-ci ildə əsasən Səda qəzetində məqalələr çap olunurdu. Bu məqalələrdə ən çox xidməti olanlardan biri də biz onun haqqında da bir məzarın başında layihəsini çəkmişik. Faiq İsmailov rol oynayırdı və mən tarix müzeyindən indi siz sərtli filmdə baxımda görəcəksiniz ki, tarix müzeyindəki əşyalarını biz gedib çəkiş edədiyimiz zaman adətən qazetlərdə də Faiq İsmailovun, Zahid Qasımlının imzaları yer alır. Mən sözü vermək istəyirəm İlham müəllimə ki, Faiq müəllimə yoldaşdan da psixologdur, şəhid alimlərlə bağlı öz fikirlərini bildirəm. Şəhid alimlərinin hədinə salamlayıram. Hərbizə təşəkkür edirəm ki, siz vətən üçün, Azərbaycanımız üçün, onun müdafiəsi üçün, gələcəyimiz üçün çox böyük, mühtəşəm insanlar yetişdirmişsiniz, formalaşdırmışsınız. Ona görə sizin qarşınızda hər bir kəs baş əyməlidir, sizə xidmət göstərməlidir. Bugün mən düzü utandım, zarifmədik tədbirini paylaşmışdım. Bir neçə qrupda paylaşmışdım ki, uşaqlar gələr, amma heç kəsinə məcbur eləmədim, nə o barədə söhbət eləmədim ki, görüm içindən gələn kimlər gələcək mənim, kim yəni doğrudan da vətənpərvərdir, çünki sözdə hamı vətənpərvərdir. Bir də görsən, statuslar paylaşılır, hamı vətənpərvərlikdən duan vurur, ne edir? Bilirsiniz ki, sentyabr ayında da bizim şəhidlərimiz olmuşdu, indi onların 40 mərasimi yəni gedir ardıcıl olaraq, günəndə var edin bir yəni 40 mərasimi. Biz onları da unutduq, onları da, baxmayalım ki, bax, axırıncı şəhidlərimizdir, heç onları da, yəni, layiq olduqları kimi qiymətləndirməliyik. Toyxanalardan gəldi səsimiz, nə bilim, gəlin karbonlardan gəldi səsimiz, belə laqeyd münasibət olur. Yəni, indi mən gedib məktəbdə də iradımı bildirəcəm tələbələrdən. Bu işə gözləyirəm ki, tələbələr gələcəklər iştirak edəcəklər. Çünki bu, bilirsiniz nə tərəf, valideynin borcundan çıxarsan, çıxmazsan, nə bilim, ərk eləyərsən, valideynin sözünə baxarsan, baxmazsan, borc başqa borcdur. Onların xidməti, yəni bugün nəfəs alırıqsa, bugün yaşayırıqsa, bugün başımız bitirsə, bugünlər fəxr eləyiriksə, bugün üstümüzdəki ləkəni götürmüşüksə, biz şəhidləri boşlayıq. Arasına, məsələn, əvvəlki 92-ci şəhidlərin ailələrində görürük ki, iradlar səslənir ki, yəni, bizim şəhidlər xatırlanmır, yada salınmır. Yəni, yada salınmamaq məsələsi deyil. Yəni, biz sadəcə olaraq çox da elə sözlə danışdıq ki, ay belə, bunlar biz belə vətənpərvəriyik. Amma son göstərişlər başqa şey deyil. Sözdə yox. Qəlbən görürsən ki, doğrudan da eyni adamları görürsən, eyni simaları görürsən. Ona dəyər verməyin üçün gələk özün də bir dəyər bulasın. Şəxsiyyət olasın ki, başa düşərsən ki, onlar doğrudan da dəyərli insanlardır. Bak, mənim bunları bilirdi. Çox üzr istəyirəm, mən haşiyaya çıxacam, məlumat verəcəm, çünki yeri düşüb. O vaxtda yadınıza gəlirsə, 92-ci il, yəni şəhid ailələri bilirlər ki, əvvəldən şəhidlər
Əvvəl qəbristanlıq deyilən yerdə dəfn olunurdu, şəhər qəbristanlığında dəfn olunurdu. O vaxtı Ayməli məsələ qaldırdı ki, şəhidin məqamı ucadır. Şəhidi gözdən könüldən uzaq yerdə dəfn etməzdir. Şəhidlər üçün qiyabın olmalıdır və insanlar gəlib oranı ziyarət etməlidir. Amma orada o məqaləsində bir məsələni vurğuluyordu ki, nə qədər bugün alt işlətdə 5 il, 10 il, 20 il üstündən keçəndən sonra biz onları mərasimdən mərasimə edəcəyik. Mən şəxsən mərasimdən mərasimə getmək istəmirəm şəhidlər xiyabanına. Çünki ora elə insanlar gəlir ki, onlarla bizə gəlmək istəmir. Çünki onlar şəhidlər xiyabanının qapısını yalnız mərasimdən mərasimə açırlar. Bunlar bizim üçün, bilirsiniz nətərin, həm müəllimlər üçün, həm yəni şəxsiyyət formalaşdıran hər bir kəs bilməlidir ki, biz bugün şəxsiyyətdən danışırıqsa, cəmiyyət üçün yararlı insanlar yetişdirdiksə, biz kitablardan misallar gətirməli deyilik, ədəbi qəhrəmanlardan, həyatda olmayan qəhrəmanlardan. Bizim qəhrəmanlarımız oradadır. Onların hər birinin həyatını vərəqləyəndə görürsən ki, bunlar 18 yaşına qədər elə ömür sürüblər ki, adam doğrudan məhdar qalır ki, 50 yaşında kişinin keçmədiyi yolu bunlar 18 yaşında keçir. Bunların ədəbi, əfkanı, həyata münasibəti. Çünki şəhidi Allah seçir. Allah o məqamı hər kəsə ucaltmır, hər kəsə onu nəsib etmir. Mən indi ara sıra döyüşçüləri də izləyirəm. Şəhidlərlə bağlı nələrsə baxırsan, görürsən ki, bu adam bunu arzulayır. Deyir ki, şəhid olmaq istəyirəm, şəhidliyi arzulayıram, onun arzusundayam. Yəni, bunlar təsadüf seçilən insanlar deyil. Bunlar doğrudan da, yəni, həyatda böyük iz qoymuş, həyatda böyük addımlar atmış, böyük ideyalar uğrundan bazı aparmış. Yəni, insanlardır. Onları unutmaq, onları, nə bilim, yaddan çıxartmaq heç kəsin ixtiyarı yoxdur, ən azından ixtiyarı yoxdur. Çünki onların yeri də, məqamı da, Allah təbiyyəmi olsun da yüksəkdir. Onların bizə ehtiyacı yoxdur. Onlar seçilirlər, onlar məqama yüksəlirlər, onlar Allah təbiyyəmindədirlər. Bizim onlara ehtiyacımız var. Bizə gəl, bugün vətəndaş yetişdirirsə, bugün formalaşdırmaq istəyiriksə cəmiyyətimizin yararlı, nəinki vətəndaş, yaxşı evlər, biz onların getdiyi yola baxsa, baxacaq ki, onlar doğrudan yaxşı evlər oldular. Onlar yaxşı insan oldular. İnsan yetişdiriksə, biz onlardan nümunə gətirməliyik. Bugün utandım, özü bir müəllim olaraq utandım, onu gedib auditoriyamda da deyəcəm, hər kəsən utandım. Yəni, belə münasibət olmaz. Mən irad bildirmək istəmirəm, amma şəhid ailəsi də. Bax, görürsünüz, indi deyirik, şəhidlər xiyabanına gedirsən, görürsən ki, ailələr özləri biləsən, görürsən ki, çox seyrək gəlirlər. Yəni, söhbət əvvəlki şəhidlərimizdən gedir də. Yəni, bu münasibəti soyuqlaşdırmaq olmaz. Hər şey birinci özünün, insanın özünün içindən, ailəsindən başlayır da. Yəni, olmaz, qətiyyən olmaz, onları unutmaq olmaz. Onlar, yenə də deyirəm, yəni, bizim borcumuzdur. Bizim, yəni, öz borcumuzu yerinə yetirməliyik, yəni onların qarşısındakı xidmət borcumuzu həmişə unutmalı deyirik. Onlara olan borcumuzu onların ailəsinə göstərməliyik, onların ailələrinə göstərməliyik, onların evlatlarına göstərməliyik. Çünki onların evlatları, yəni bizlərə görə atasız qalırlar. Onu heç vaxt unutmalı olmaz. Bəzən görürsən ki, laqeydlik ailəri yerlərdə, məhsələrdə də baş verir. Olub ki, məsələn, şəhid uşağı gəlib mənə ağlayıb deyib ki, mənə deyirlər ki, sən ata biz göndərməmişik ki. Biz deməmişdik ki, geçsin şəhid olsun. Yəni, bu səviyyədə olan insanlar var ki, yəni, düşüncə tərzi, əxlaqı, yəni, belə qoymaq olmaz. Elə adamları vaxtında yerində doxdurmaq lazımdır. Elə adamlara, yəni, cavab da vermək lazımdır ki, belə münasibətə o birlərlə baxıb yürütməsin. Təşəkkür edirəm hər birinizə, var olun. Yəni, şəhidlərimizə hürmət, xidmət borcumuzdur. Yəni, bu borcu da layiqincə yerinə yetirmək lazımdır. Çox sağ olun. Səmani Şirin oğlu Şirinov 1959-cu il yanvar ayının 18-sində Yevlax ayının Havarlı kəndində anadan olub orta təhsilini kənd məktəbində aldıqdan sonra Mingəçevir şəhərində 39 nömrəli texniki peşə məktəbində qaynaqçı sənətinə yiyələnib. Müddətli hərbi xidmətdə olub, hərbi xidməti başa vurduqdan sonra ömrünü Mingəçevir şəhərinə bağlayıb, burada əmək fəaliyyəti ilə məşğul olub. Peşəsi üzrə su təchizatı və su ayırma idarəsində işləyib, əmək fəaliyyəti dövründə qarşıya qoyulan vəzifələrin öhdəsindən layiqincə gəlib, Azərbaycan torpaqlarına
edilən təcavüz hər bir igidimiz kimi Sənani Şirinovu da narahat edirdi. 1992-ci il iyun ayında Azərbaycan ordusunun ehtiyatı olan əskəri kimi könüllü olaraq milli ordu sıralarına qoşulub, cəbhəyə yollanıb, komandirlərinin verdiyi tapşırıqları yerinə yetirməklə düşmənin müqavimətinin qırılmasında yaxından köməklik göstərib. 1992-ci il oktyabr ayının 13-də Ağdərə uğrunda edən döyüşlər zamanı mərdlik göstərərək şəhidlik dərəcəsinə yüksəlib, Yevlax rayonunun Havarlı kənd qəbirstanında dəfn olunub, Mingəçevir şəhidlər xiyabanında rəmzi məzarı var, ailəli idi, şəhidimizin 3 övladı var. Arzuman Nüsrət oğlu Şahbazov 1963-cü il oktyabr ayının 10-da Qərbi Azərbaycanın Əzbəyev rayonunda anadan olub, Orta məktəbi 8-ci sinifin Yevlax rayonu Kövər kənd məktəbində bitirdikdən sonra yenidən Qərbi Azərbaycana doğma kəndlərinə dönüb və həqiqi müddətli xidmətdə olub. 1988-ci il erməni vandallarının Qərbi Azərbaycanda Azərbaycanlara qarşı başlattığı etnik təmizləmə siyasəti səbəbindən ailəsi ilə Didərgin kimi Mingəçevir şəhərinə pənah gətirib, burada əmək fəaliyyətinə başlayıb. İlk vaxtlar texniki rezim məlumatları zavodunda işləyib. Birinci Qarabağ müharibəsi başlayan zaman o da döyüşlərə getməyə can atırdı və 1992-ci il fevral ayında Azərbaycan ordusunda ehtiyatlı olan əsgər kimi könüllü olaraq milli ordu sıralarına qoşulub, döyüş bölgələrinə yola düşüb, müxtəlif cəbhələrdə döyüşüb. 1992-ci il oktyabr ayının 13-də Ağdərə uğrunda gedən döyüşlər zamanı Sənani Şirinovun bir yerdə mərdlik nümunəsi göstərir, şəhidlik dərəcəsinə yüksəlir, Mingəçevir şəhidlər xiyabanında dəfn olunub. Şəhidimiz ailəli idi, 2 övladı var. Müzakir Aliyev 1971-ci il noyabr ayının 16-sında Şəmkir rayonunun Qaracəmirli kəndində anadan olub, ailə vəziyyəti ilə əlaqədar Mingəçevir şəhərinə gələrək burada yaşayıblar. Şəhərdəki 4 nömrəli orta məktəbdə təhsil alıb, orta məktəbi bitirdikdən sonra əmək fəaliyyətinə başlayıb, işıqlandırma idarəsində növbətçi elektrik kimi çalışıb, müzakirin gənclik dövrü Azərbaycan torpaqlarının erməni separatçılarının işğalına məruz qaldığı illərə təsadüf edib. Hər bir gənc kimi Azərbaycan torpaqlarına təcavüz müzakiri də hiddətləndirildi. Belə bir zamanda 1992-ci il avqust ayının 24-də milli ordu sıralarına çağırılıb. Oktyabr ayının 27-sində Ağdam cəbhəsi uğrunda gedən döyüşlər zamanı düşmən gülləsinə düşkələrək şəhid olub. Mingəçevir şəhidlər xiyabanında dəfn olunub, şəhidimiz subay idi. Seymur Müləddinoğlu Həsənov 1974-cü il avqust ayının 30-da Mingəçevir şəhərində anadan olub, orta təhsilini şəhərimizdəki 16 nömrəli orta məktəbdə alıb, təhsilini başa vurduqdan sonra əmək fəaliyyətinə başlamaq üçün Göranboy rayonuna gedərək Yolpaq kəndindəki kolxozda işləməyə başlayıb. Ötən əsrin sonuncu 10 illiyində Azərbaycan torpaqlarının erməni təcavüzünə məruz qalması, düşmənin törətdiyi təxribatlar gənc Seymuru da narahat edir, döyüş bölgələrinə getməyə səsləyirdi. Yurdumuzun ərazi bütövlüyünü qorumaq o zaman bütün gəncləri ən böyük istəyinə çevrilmişdi. 1992-ci il sentyabr ayının 21-də milli ordu sıralarına çağırılan Seymur Nürəddinoğlu Həsənov müddətli hərbi xidmətini məhz 1-ci Qarabağ müharibəsində keçmək imkanı əldə edib. 1992-ci il oktyabr ayının 28-də torpaqlarımızın müdafiəsi uğrunda gedən döyüşlər zamanı igidlik göstərsə də düşmənin gülləsinə tuş gələrək 18 yaşında şəhidlik zirvəsinə yüksəlib, Mingəçevir şəhidlər xiyabanında dəfn olunub, şəhidimiz subay idi. İndi isə mən şəhidlərimiz barəsində bir məzarın başında layihəsinin çəkilişini izləməyə sizləri dəvət edirəm. Allah bütün şəhidlərimizin ruhunu şad eləsin. Thank you.
arada ben özür istiyorum. İkinci evladım oldu. Adım da Yadgar ki adım konuşan. Hem Kavam Yolbaşı şehirdi, Kavam kızıyla kardeşim Zahra olduğu için Kavam Yolbaşı şehirdi, bir de atam bir şehir oldu. Şu anlar alabeler olmasalardı. Yani
xüsusən bəzi zonalarda, cəm zonalarında bunu biz görmüşük, qarınlarımız görmüşük ki, xalqımız həmişə dinə bağlı oldular. Xüsusən də o şəhidlər ki, dəfn olanda və yaxud da şəhid olanda onların üzərlərindən ya ayətəl kürsü çıxır, ya mavsiyyən adı çıxır, ya kitabca çıxıb orada ailəsində nəsə yazıb, orada və Allahın adı qeyd olunur. Bəzilərin üzərində təsbih çıxır, möhür çıxanılır və yəni, dinə aid hansısa bir əşyalar. Ola bilsin, birinci Qarabağ müharibəsində də şəhid olanların da üzərində çox olur. Adilərinə çatdırılmayıb bəlkə də. Bəzi şəhidlər ki, o yat yerində yuyularkən bəzi əşyalar, məsələn bizdə də bir iki dənə əşya var, biz bilmirik hansı şəhidlərdir, bu çox böyük bir müharibədən söhbət gedir. Onların ailəsinə bir ək görsək, üzərindən bir kolonun üstünə ayətə kürsü yazılıb, qanlı formada bizdə var, bilmirik hansı şəhidə aiddir. Yəni, şəhidlərimiz də Allaha bağlı olurlar, dinə bağlı olurlar. Allah olurlar, inşaat edərsiniz, çox danışırlar, vaxtınızı alın, haqqınızı alın edərsiniz. İnşallah cənnətdədirlər bizləri, yaxınlarını, əzizlərini cənnətdə onlara qoyuşdursun. O şəhidlərki adları yaxınlarını, əzizlərini, nəvələrini qoyulub. Bazı qəşəkliydi, əmisi kimi, dayısı kimi, atası kimi, özür, mərd olurlar. Yenidən inşallah ki, onların adlarını yaşadarlar və onlar kimi həyat sürərlər. Və sevindirici hadisələrdən biri də budur ki, əvvəllər belə bir şey bəlkə də az olub və yaxud da şəhid ailələri o şeyə diqqət eləməyiblər. Amma bu ikinci Qarabağ müharibəsində sevindirici hallardan biri budur ki, yaşadığı bina, oxuduğu məktəb, şəkilləri vurulur, adlarla bulaqlar açılır. Hər bir insan küçədən gedən o bulaqdan istifadə edəndə hər halda o şəhid barəsində tanış olacaq. O cümlədən küçələrə adların verilməsi, məktəblərə adlar verilməsi, ən azından bəzilərinə ki, məktəb adı, küçə adı verilməsə də o sinifdə onun şəkli var və yaxud da məsələn, deyilir, 4-li sinifi şəhid Yusif Nəbiyev məsələn adı. Bu sevindirici halda o sinifdə o şəhidin hər gedən şagirdlər o şəhidin şəklini görürlər, onunla tanış olurlar və bu verici adlar qabul edir. Amma bütün şəhidlərimizi rəhmət eləsin. Müharibələrinə səbir versin inşallah. Allah cənnətində qovuşdursun. Əslən amin. Bu tədbirdə iştirak eləyən hər birinizdən Allah razı olsun. Tələbələr var idi və bəzilərin dərs olduğuna görə üzr xahiş edib getdilər. Sonda müəllim, mən xahiş edirəm, şəhid ailələri yerindən durmamış. Kimin ürək sözü varsa elə burada şəhidimiz Elman atası iştirak edir, Elman atası iştirak edir. Elcan atası iştirak edir. Və elə bu tədbirdə oktyabr şəhid ailələri iştirak edir. Yəni, yaxınlaşdırmaq. Kim istəsə sözünü görürsün. Bismillahirrahmanirrahim. Allah sizə sağ olsun, valiyəsin ki, bu işi daim davam etdirəsiniz. Şəhidləri daha da tanıtdırasınız. Əlbi yoxdur. İstər hansı ildə şəhid olmaqla. Ola bilər, 1903-cü ilin şəhidi olsun. Şəhid həmişə şəhiddir. Şəhidlərin yaşaması üçün bizlərdən çox şey asılıdır. Ən vacibi və ən əsası da şəhidlərin yaxınlarından. Çünki bir insan əgər özü öz şəhidinə qiymət verməsə, onu almasa, kənar adamdan onun ummağına dəyməz. Lazımdır ki, bəli, hər bir şəhidin əgər bir övladı varsa, bir bacısı varsa, o heç olmasa həftədə bir dəfə kimə göndərilirsə, bu Allahın bir əmridir ki, gedin ölülərinizi ziyarət edin. Onda qala şəhid olar. Heç olmasa bir cümə günü gedib bir ziyarət edərsən, bir üstünü təmizləyərsən və onun üstünə aylarla toz basmaz. Kənardan gələn də baxır, görür ki, bu şəhid ziyarət olmur. Üstəllə nə qalqda tozlu, yaxın gəlmir bir iş ki. Amma mən gedəndə orada şəhidin üstünü təmizləyəndə, Quran oxuyanda istər-istəmək o da gəlir, mənlə bərabər dağılır, əlim qalır, bir dua edir. Yəni, özümüzdən çox şey asılır. Sonra gənc ailələr, sizə gənc ailələr, bizə bu vəziyyətin yaranmağında elə
Demək olar ki, günahkar biz özümüz. Çünki biz övladlarımız onu təbliğ eləməmişik. İndiki gənclərdə evli olanlar var burada, cavan ailələr var. Lazımdır ki, öz övladlarına məktəb azdır. Məktəbdən bərəm, məktəbdən əlavə ən çox vacibdir atanın təbliğidir. Atanın təbliğini uşaq daha tez götürür, nəinki məktəbdə müəllimin təbliğidir. Ona görə də hər birimiz buna fikir verməliyik. Övladlarımıza birinci öz evimizdə təbliğ verməliyik. Şəhidlərin məqamını, onların yad olunmasını. Yəni, bu bizim özümüzdən çox şey yazılır. Bu, bizim gələcəyimizdə şəhidlərin adlarını yaşaması üçün vacib olan məsələlərdən biridir. Allah köməkiniz olsun. Sağ olun. Allah hər bizdən razı olsun. Bir iradım və budur ki, şəhidlər Allah qatında şəhiddir. Yaxşı olar ki, şəhidlər elə Allah kəlamıyla da yad olunsa, Allah bulaşırlar. Gələn tədbirlərdə. Var olun. Bütün şəhidlərimizi Allahdan rəhmət, qazilərimizi Allahdan şəfa, cansalarımız duyuram inşallah. Allah sizin zamanı sayəsində bu gün şəhidlər yadiyyə təbliğçisiniz. Cavad xanım, Peyğəmbərlə Allah razı olsun, can sevinə Allah razı olsun. Bizim üçün fəxridir. Yəni, atamın şəhid olmağı hər bir yerdə, hara gitsin, üzü şəhiddən heç vaxt nə qədər istifadə edəməm ki, həyatı boyu edəmərəm. Amma mən baş üzə alamdır. Çəkdi, atam yerə mən olardım. Bu şəhidi zirvəsiniz olardım canım. Allah rəhmət eləsin. Hər bir şəhid anasını salamlayıram. Allah hamımıza səbir versin, uzun ömür versin. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Şəhidlər ölməzdir, hər bir insanın qəlbində yaşayır. Düz də elədir ki, bu vaxtda çox gənc qalıb, biz şəhidliyi çox anlamırdıq. İndi sonra müharibədən sonra şəhidliyi çox anlayıb, çox xəstəliklər oldu şəhid ailələrində. Çox elə bil ki, az yaşlı dünyalarını dəyişmişdilər. Zaman keçdikcə, o qəhbərdə yaşadıqca, indi elə bir daldan şəhidlər gələndə lap pis oldular. Elə bir o zaman evrilir, yenə gəlib gözün qabağına keçdi. Çox şəhid ailəsi elə bil ki, paraliş oldu, ürəklər xəstə düşdü. Dağı yenə qalxdı bu şəhidlərimiz gələndə. Allah bilə bizə müharibə görsətməsin, nə balalarımıza, nə dünyamıza. Allah prinsipimizin canını sağ eləsin. Allah dünyamızı salamatçılıq eləsin. Biz də həmişə oradan keçəndə onlara böyük yasını qoyuruq, dualar bağışlayırıq. Allah, onlar elə bil ki, imamlar zirvəsindədir. Nətər imamlar susundan yanıb, şəhidlərimiz də onlara bərabərdir. Ölməzdilər onlar. Ona görə onların yoldaşlarına alaqalı elə bir yerdən ruzi bərəkət yetirir ki, balalarını sağ-salamat, evin içində sağ-salamat böyüdürlər. Allah rəhmət eləsin bütün şəhidlərimizə. Ən böyük zirvədədirlər onlar. Biz onları heç vaxt ölümünü qəbul eləmirik. Onlar ölməzdilər, qəlblərimizdə yaşayırlar. Bununla da tədbirimiz yekunlaşır. Allah hər birinizdən razı olsun. Allah sizə səbir versin inşallah. Sonda belə dua edək ki, inşallah Allah sizi şəhidlərinizlə cənnətdə görüşdürsün inşallah. Allah köməyiniz olsun. Amin.